Qubanın İspil kəndindəki, rayon mərkəzindən bir neçə kilometr aralıda yerləşən bu yaşayış məntəqəsini unudulan kənd də adlandırmaq olar. Çünki bu kəndin problemləri saymaqla bitmir. Odur ki, həmin problemləri sakinlərin dilindən eşitmək istəyirik. Onların sözlərinə görə rayon mərkəzi ilə cəmi 7 kilometr məsafədə yerləşməsinə baxmayaraq kəndin yolları acınacaqlı vəziyyətdədir. Ötən əsrin 70-ci illərində salınan yol heç vaxt əsaslı təmir edilməyib. Bu səbəbdən də xüsusilə qış aylarında kəndə gəlib getmək əməlli başlı müşkülə çevrilir. Maşın qobayı gediruq, maşın remontda. Gedib bir uşağ göndər, o bir iş dalınca bir 15 manat pul qazanır, taksi onu 15 manata gətirir. Və bizi vəzifəmiz qardaş budur. Qışda Niva, ancaq Wilis maşınlar işləyir. Qışda əziyyət çəkir o. Ya bir banlışqə gəl, skoru gəlir, ya bir xəstəmizi apara bilər o. Bax, vəzifəmiz budur. İspilliləri narahat edən digər bir məsələ isə təbii qazla bağlıdır. Belə ki, ətraf yaşayış məntəqələri qazlaşdırılsa da, bu kənddə hələ də yanacaq mənbəyi kimi odundan istifadə edilir. Odun əldə etmək isə maddi baxımdan sakinlərə baha başa gəlir. Odur ki, onlar kəndlərinə təbii qaz çəkilməsini tələb edirlər. Gedirsən idarəyə, məişə dairəsinə. Bir küp odunu 25 manat hesablayırlar. 10 küp odun gedə bir maşına 250 manat. 1250 manat da hələ hər təsəvvür elə ki bonus nə gətirmək haqqı çıxır da. Bu qəsəbə cəmi atırnarsın bir maşına 300 manat, 350 manat pul verib 3 maşın olsun bir ildə. Qaz əlbəttə qaz çəkərsən. Qonşu kənddə hərçək 3 kilometr məsafə var. Qarşı tərəfə gedir qaz. Orda bir dənliyənə olar ayrılıq kəndinə. İspil kəndinin bitib tükənmək bilməyən problemləri sırasına içməli su və elektrik dirəklərinin qəzalı vəziyyəti də daxildir. İndiyə qədər bulaq sularından istifadə edən sakinlər deyir ki, artıq bulaqlar quruduğu üçün artizyana ehtiyac var. Kəndin elektrik dirəkləri və xətləri köhnə olduğundan isə bir qədər küləyəsən kimi sakinlər işıqsız qalır. 1250 nəfər əhalisi var. İçməli suya çox böyük ehtiyacımız var. Cənab deyir ki, içməli su hətta malqaramız da içməli su tapmır. Qorucaydı bir dənə çayımız da qoruyub. Xahiş edir gəlsinlər bir artəzəyə qoyub su versinlər. Bu dövlət səviyyəsinin birtəxir bir necə deyərlərdi, tədbir görsünlər də. ki, bizə mal-sonla təmin etsinlər də. O stolbalar dəyişməlidir. Dəyişmədir deyəndə ki, demirlər ki, kabelləşmə gedəcək. Hanı biz biz nöşün geridə qalmış o bu kənd. Səsimiz çıxmır. Götüb dəyişsinlər kabelləşdirsinlər. külək olan kimi sürünür. Yağış yağar kimi. Dünən yağış yağdı, sündü. Niyə axı? Sakinlərin yol problemi ilə bağlı avtomobil yolları Dövlət agentliyindən bildirildi ki, İspil kəndinin yolu əsaslı təmirin nəzərdə tutulan yollar sırasına daxil edilib vəsait ayrılan kimi işlərə başlanılacaq. Qeyd etdim ki, yol təmirləri ehtiyacı olan yolların siyahısına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir və po işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən də analoji cavab verildi. Yaşayış məntəqələrinin təbii qazla təmin edilməsi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə həyata keçirilir və İspək kəndi artıq qazla təmin ediləcək məntəqələrin siyahısındadır. Qazlaşdırma işlərinin aparılması dövlət proqramı ilə və xüsusən də Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Maliyyə imkanlarına uyğun olaraq mərhələli şəkildə həyata keçirilir. Hal-hazırda icrada olan bu dövlət proqramlarından biri bilirsiz ki, 2019-2023-cü illərə əhatə edən proqramdır və qeyd olunan kəndin paylağac küçək asfaltlərinin çəkilməsi proqramımızda nəzərdə tutulmuşdur. Növbəti illərdə paylağac küçək asfaltlərinin çəkilməsi məsələsinə mütləq baxılacaqdır. O çıq qaldı isməli su və elektrik dirəklərinin yenilənməsinə çəkiliş vaxtı əraziyə gələn icra nümayəndəsi Firdovsi Şıxbabayev həm bizə, həm də sakinlərə yaxın zamanda hər iki problemin həll ediləcəyi ilə bağlı vədd verdi. Hal-hazırda mənfi orqanlarla söhbətlər aparılmışdır. Su artizan quyuların qazılması nəzərdə tutulmuşdur və eyni zamanda 1, 2, 3 yerdə də 50, 100 ton anbarın qoyulmasına etaj vardır. Bununla əlaqədar biz Azərsuvar dəfələrlə məlumat vermişik, müraciət etmişik. Rayon icra hakimiyyətinin də bu məsələ üzərində işləyir. Mənə elə gəlir ki, yaxın vaxtlarda bu məsələ öz həllini tapacaq. İşıq direkləri ilə bağlanması ilə əlaqədardır. Azərenerji bu işlərdə Azər İşıq bu işlərlə nə qədər müəyyən işlər görür. Müəyyən ərazilərdən bu elektrik direklərinin, tellərinin, kabelinin yenidən təmizlənməsi, yenilənməsi üçün işlər görülür. Göründüyü kimi ispiklilərin problemlərinin həlli ilə bağlı vədlər verildi. İndi qalır bunların əməldə icrası. Ümid edirik növbəti reportajımızda artıq ispik kəndinin problemlərinin həlli ilə bağlı məlumat verərik.